İnsanlarda görünən bir çox fobiya var. Bunlardan ən çox rast gəlinənlərdən biri də xlostrofobiyadır. Xalq arasında qapalı yerdə qalma qorxusu olaraq bilinən xlostrofobiyanın əlamətləri və müalicə üsullarının nələr olduğunu ətraflı incələyəcəyik. Xlostrofobiyası olan insanlar lift kimi kiçik və qapalı yerlərdə panika keçirə bilər və bu tip yerlərdə nəfəs ala bilməməkdən qorxarlar. Klostrofobiya ümumi mənada kiçik bir yerə və ya otağa girməyən qorxusudur. Əlamətləri nələrdir? Klostrofobiyanın ümumilikdə iki vacib simptomu olduğu düşünülməkdədir. Təcrid olunma və boğulma qorxusu. Bu tip qorxusu olan insanlar kiçik otaqlarda, bağlı otaqlarda Təyyarələrdə və qatarlarda, eləcə də liftlərdə və mağaralarda qalmaqdan qorxurlar. Müalicəsi tamamilə psixoloji səbəblərdən ortaya çıxan qapalı yerlərdə qala bilməmək qorxusu psixoloji müalicə üsulları ilə müalicə olunur. Bütün psixoloji xəstəliklərdə olduğu kimi, klastrofobiyada xəstənin öz fobisinə inandırılması və özünün müalicəsinə zaman sərf etməsi lazımdır.